Ah, gördüğümüz Zəncəzur torpaqları zirve son 3-5 metr. Üç kardeş Emin bəy Bakıdan qonağımızdır. O da Aşıq Azizdir. Biz Qapıcığın tarixində ilk olaraq istəyirik ki həm 61 yaşımı qeyd edeyim, həm də orada söz salaq. Bununla da Qapıcığın kitabını bağlayaq. Bu 6-cı dəfədir çıxıram. Yedim bir orada saz da çalayım. Ha, bu da bizim işarəmiz. İlk dəfə gələndə mən bu Ermənistana baxan tərəfinə gəlmişdim. Belə o qarın altı ilə belə. Buradan çıxmışdım. Gəldim, çıxdım, qayıtdım. Səhərsdə tovuz hadisələri başladı. Ayağım tüfərək oldu da. Qarib torpaqlarımızı işğaldan azad edirdik nəticədə. Salam. Mən səni elə haq düzəldirəm. Yenə yıxılırsan. Nə oldu sənə bə? Bax belə hamısı Zəngəzur torpaqlardır bax. Dostlar. Çən gəlib, duman gəlib. Bu zirgiyə gəldikcə 3-4 dəfə yağış əpulaşımızı qeydik, çıxartdıq. Qeydik, çıxartdıq. Gün olsaydı buradan qazaran zadı göstərdik. İndi qazaran zad hey Laçına Şuşa qədər hamısı belə çən dumanın altındadır. Belə ala. Görün çən duman harada qalıb. Ha yoldaşlar bax. Qarşıda gördüyünüz bu dağ işi var. Silsilədir bu. Bu Qazangöl dağ silsiləsidir. Arxasında da bax düz düşdə Göygöl. Bax burada Göygöl. Bunun dalında gör. Bax bunun arxasında, o çayın altındadır. Orada da Qazangöl. Orada 3 dəfə çıxmışam. Bax ən uca zirvəsinə çıxmışam. Oradan həm Qazangöl çəkmişəm, həm də Göygöl. Bu dəfə də may ayında gəlmişdim. Orada elə bir o küləyin vurub doldurduğu yerdə 7 metrə qədər qar var idi. O zirvədə. Ha. Nə edirsiniz? A tort nə tər gəlib çıxır. Baxın görün. Qismət olsa 61 yaşımızı qeyd eləyəcəyik. Burada. Bildir 60-ı gəldi qeyd elədi. Tur kəsdik. Bu dəfə də 61-i. Al eləyək, al eləyək. Axır ki, Emin, sənə bu zirvanı. Əmin, maşallah, yaxşı yer yəndi. Bu yaşda Allah